Aylar öncə ailəsi dağıldı və yenidən ailə qurdu. Hətta ikinci nigahından övladı da dünyaya gəldi. Fərdə Xudaverdiyev haqqında yazmayan, danışmayan qalmadı. O doğrudanmı intihara cəhd etdi? Ölüm sizdən qədər asandır. Aktyor susqunluğunu qoruyub heç kəsə cavab vermədi. Hətta iş o yerə gəlib çatdı ki, Fərdanın sənətdən getdiyi də deyildi. Baş verənlərdən sonra ilk dəfə ATV Maqazini onlarla kamerası qarşısına keçən şovmen şounu kənara qoyub gerçəkləri danışacaq. Kim maraqlıyamsa məni izləsin, çünki mən öldüm, dirildim. Ailəsi dağılan Xudaverdiyev etiraflar edib həqiqətləri meydana tökdü. Ailənin dağılmağında, birləşməyində ən böyük rolu xoşbəxtlik oynayır. Və tam xoşbəxt olmayanda başlayırsan vurnuxmağa. Buna görə vaxtında bitirmək lazım idi. Övladlarımın xətrinə bitirməliydim. Bir evin altında o övladları mən elə görmək istəmirdim. Övladlarından ayrı qalan aktyor onlardan qopmadığını dəfələrlə təkrar etdi. Bugün ölkədə kəsilən əgər bir uşağa 154 manat desə, mən hər uşağıma 550-600 manat əlavə pul ayırıram. Mən öz qazancımın 70%-ni onlara verirəm. Günahı özündə görən Fərda cəzasına razı gəldi. Mənim qədər Azərbaycanda aliment verən adam yoxdur. Məndən xahiş eləmişdi mənə dünyaya gətir. Şəxsi həyatında yaşananlar azmış kimi sənətində də problemlərlə burun-buruna gəldi. Dost badalağına tuş gələn aktyor kəskin danışdı. Getdi, qayıtdı. Hə, nə oldu ki? Getdi, qayıtdı. Ay Allah, insanlar niyə bu qədər bir-birinə biganədir? Getməyim də şov deyildi. Dostlar deyil, ordurlar mənim üçün yaşaraq. Bəlkə mən həqiqətən ölüb gedəydim. Ölümsüz nə qədər asandı. Bu belə səni dost kimi sirkələməyib. Sən nə qədər vicdansız adamsan. Bu deyilənlər görəsən kimin ünvanadı? Mən lazım olmayanları həyatımdan çıxartdım sadəcə. Tənhalığa çəkilib, hətta intihar xəbəri yayılan Fərda psixoloji yardım aldığını da gizlətmədi. Çox peşəkar dəstək aldım, cəm 4 dərs. Mən onun yanına gedəndə ilk 10 dəqiqəni danışa bilməmişəm. Mən hönkür-hönkür ağlayırdım otaqda. O tezliklə qarşınıza yeni işləri ilə çıxacaq. Hələlik isə Fərdadan sizə çatdıracaqlarımız bu qədər.